Birəsi var, gömrük sərhəd buraxılış məntəqəsi artıq bir saatdir ki, koronavirus təhlükəsi ilə əlaqədar olaraq fəaliyyətini dayandırıb. Məntəqənin nə vaxt açılacağı isə məlum deyil. Məlumata görə keçid məntəqəsindən İran tərəfindən yalnız Azərbaycan vətəndaşları, Azərbaycan tərəfindən isə İran vətəndaşlarının keçidinə icazə verilir. Jurnalist Səhəb Müntəzir bildirir ki, dünən axşam İranın Məşhəd şəhərindən ziyarətdən gələnlərdən 2 nəfəri Azərbaycanın Birəsi var keçid məntəqəsindən ağır vəziyyətdə Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırıblar. Koronavirusa tutulduqları iddia edilir. Bugün İranla sərhədlər qapadılıb. İranda ölənlərin sayı isə 12-ci. Jurnalist Türkiyə Azətürk bildirir ki, bugün ümumiyyətlə vəziyyəti ağır olan bütün xəstələr Cəlilabad rayon xəstəxanasından çıxarılaraq Cəlilabad diaqnostika mərkəzinə yerləşdiriblər. Koronavirusuna yoluxduğu iddia olunan xəstələrdən birinin vəziyyəti xüsusilə ağır olduğu üçün bugün o Bakı şəhərinə aparılıb. Rayonda nə baş verdiyini öyrənməyə çalışan vətəndaşlara isə əvvəlcə xəstəxananın təmirə qapadıldığı, sonra isə əhaliyə sabah daha dəqiq məlumat veriləcəyi bildirilir.